Milli Məclisin sabiq deputatı Yeni Azərbaycan Partiyasının Xətai rayon təşkilatının sədri Sembala Mirələmov YAP-ın sıralarından xaric edilib. Məlumata görə bu barədə qərar Yeni Azərbaycan Partiyasının idarə heyətinin bugün keçirilən iclasında qəbul edilib. Qeyd edək ki, aprelin 21-də sabiq deputat Mirələmovun sosial şəbəkələrdə qeyri-etik hərəkətlərdən olduğu videosu yayılıb. Həmin görüntülərdən Universitetin Elmi Şurasının onlayn iclası zamanı çəkildiyi bildirilir. Görüntülər yayıldıqdan sonra Mirələmov Universitetin kafedra müdürü vəzifəsindən də azad edilib.